وَمِنَ النَّاسِ مَنْ يَقُولُ آمَنَّ بِاللَّهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ يُخَادِعُونَ اللَّهَ وَالَّذِينَ آمَنُوا وَمَا يَخْدَعُونَ إِلَّا أَنفُسَهُمْ وَمَا يَشْعُرُونَ فِي قُلُوبِهِمْ مَرَضٌ فَزَادَهُمُ اللَّهُ مَرَضًا وَلَهُمْ عَذَابٌ أَلِيمٌ بِمَا كَانُوا يَكْسِبُونَ وَإِذَا قِيلَ لَهُمْ لَا تُفْسِدُوا فِي الْأَرْضِ قَالُوا إِنَّمَا نَحْنُ مُصْلِحُونَ أَلَا إِنَّهُمْ هُمُ الْمُفْسِدُونَ وَلَكِنْ لَا يَشْعُرُونَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ اللَّهُمَّ بَلِّغْ وَأَوْصِلْ صَلِّ سَلَامًا عَلَى رَسُولِ اللَّهِ وَآلِهِ الْأَطْهَارِ على رسول الله وآله الأطهار اللهم صل على وآله قابلوغنا پیغمبر آل پیغمبر پاشوغنا صلوات اللهم صل على بسم الله الرحمن الرحيم Mövludunuz mübarək olsun inşallah. Allah rızamlə bahəm Həzrət Əli əleyhissəlamın Nəcəfdə qəbri ziyarətin dünyada da həm ziyarətin, həm şəfaətin üqbada da inşallah şəfaətin bizlərə nəsib eləsin. Allah bu cəmə Kəbə ziyarətinin ismətin nəsib eləsin. Səlavat əliyə eləyək. Allahümmə səlləm. Dünyanın hər yerində Əli aşiqləri var. Bu günlər ki məscidlərdə məclislər qurulacaq. İnşallah bizim bu məclisimizlə qəbulluğuna xatirdə bir səlavat hədiyyə eləyə. Allahumma salli ala ali Muhammad. Dəyərli möminlər cəm olublar inşallah Həzrət Əli nuruna, Həzrət Əli mövluduna inşallah. Analarımız, bacılarımız, dəyərli ruhanilər, qonaqlarımız olacaq inşallah. Dünya və axirət Əli və övladı Əlidən ayrı düşməməyimizə xatir səlavat hədiyyə eləyək. Kəbə çatıb gər şərəfi əzəmə, cay ibadətdi bəni Adəmə. Orda həq açmaz gözün naməhrəmə, orda sən açdın gözvi aləmə, ya Əli. İndi də fəxr eylər anan Məryəmə, var dilimizdə bu gözəl zəmzəmə, ey gülü bixar Əli, küfrü edən xar, hər kəsin aləmdə bir ağası var. Bəzi kəlim idi ki, Musası var. Qovmi məsihilərin İsası var. Kim gedə məzlun yolu Leylası var. Hansı ki ruhun belə mövlası var. Şiələrin heydər ehzası var. Heydər kərrar, Əli, ya Əli. Küfrü edən xar, Əli, ya Əli. Atsa kim bu mövlani, gündə çıxsa Qur'ani, ildə Məkkəyə getsə, axsa Mərvədə qani, ağını bağlasa pinə, səcdə etsə tuğlani, münkiri Əli olsa, əcri yox Əli cani, şərti din vilayətdir, cohərə salam olsun, Mövla Əliyə. Salam olsun. Ali Mola Ali
gözəl ərşi tutub dən bu gün Yaddı bizə qüssə kədər qəm bu gün Səslə cinən sən ağanı həm bu gün Həm də ki ayəndə denən Ya Ali can, mən deyirəm səndə denən Doğdu vilayət güləşi aləmə Sağ gətirmək Sağ gətir, süzmək can badəmə Qəlbim onun adın edə zəmzəmə Ruhum ola zində denən Ya Ali can, mən deyirəm səndə denən Ya Ali Ol əlidir adı fələkdən ucam Ol əlidir adı fələkdən uca Taəti təqvalda mələkdən uca Ey adı mömin gəl ürəkdən uca Bir dəfə ömründə denən Ya Əli İnşallah Kəbənin kənarında deyəsən eşqinə Bir dəfə ömründə denən Ya Əli Mən deyirəm, sən də denən, ya Ali Mən ki dedim, bir dəfə də eybi yox Sən onu zikr eylə, mələkdən də çox Ziddi Əliyə, Əlinin düşmənlərinə bu şuar olsun ox Şamı səhər gündə denən, ya Allah belə ölsən də denən Ya Ali Gəlsə əgər məd daha bir təb deyər Səbr eləsən bir neçə mətləb deyər Düzdür ərəb zikri mürəkkəb deyər Azəri sən soldə denən Azəri sən sadə denən Zikri Əli vəqti namazdan deyil Ta ona vəqtində dil etsin meyil Açsa da mal dövlətin ildən ilə Müşkülə düşsən də denən Ya Əli Mən deyirəm, sən də denə Aşiqliyin ta yazılıb adı var Ay Əli aşiqləri, buca cəm olan aşiqlər Aşiqliyin ta yazılıb adı var Əhsən ola elmidə ustadı var Səslə ginən mövla yetişə dadı var Var olasan dində denən Ya Əli Mən deyirəm Sən də denən Ya Əli Zikri Əli zikrilərin tacıdır Zikri Əli möminin meyracıdır Seyyid onun lütfünə möhtacıdır Qalmıya da məndə denər Ya Əli Lah belə ölsən də denən Ya Əli Mən deyirəm sən də denən Əli Əli Mola Əli Əli Mola Əli Əli Mola Əli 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 Mola Hamı desin inşallah Əli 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 Mola Əli Əli Mola Əli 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 Mola Əli Əli Cismi də canım
Səs ver, səs ver. Tabut əbalım, gözdəki nurum Əlidir Əli, həm də qürurum Mola, mola, mola Əli, Əli, mola Əli, Əli, mola Əli Sərbər Əlidir Əli İslama rəhbər Şafi məşər Əli Sağqeyi kosər Əlidir Əli Mola, mola, mola Əli, Əli, mola Əhvə, bayramımız barək olsun inşallah Bundan da olacak. Ali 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 Heyber'i fetheden Düşmeni kar eden Resulü şad eden Ali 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 Heyber'i fetheden Düşmeni kar eden رسول شاد دان علی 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 من دل چالنان demişəm من دل چالنان demişəm ayaq tutanlan demişəm ayaq tutanlan demişəm Eşidi bazallan demişəm Dərs oxuyallan demişəm Ayaq tutallan demişəm Ya Əli Eşidi bazallan demişəm Ya Əli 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 Ya Əli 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 Ya Əli Allah qəbul eləsin inşallah, Allah nəsib eləsin bu mövlüd namələri Həzrət Əlinin inşallah qəbr evinin kənarında oxuyaq, Kəbənin kənarında oxuyaq inşallah və sözü veririk bizim məscidimizin axundu Seyyid Peyğəmbər balası Seyyid Fəruxə inşallah. Mübarək bayram münasibəti ilə İmam Zaman ağaya təbrik, ondan sonra siz əziz müminlər, müminələr, Cəmən hamınızın inşallah bayramınız mübarək olsun, bərəkətli, xeyirli olsun inşallah. Gözəl, nurani bir məclisdir, nurani bir günlərdir bu Rəcəb ayı. Həmçinin Rəcəb ayının da bu gözü əsasən bu sabahki gün, bugünkü axşam, bayram axşamıdır. Əmir əl-Müminin Həzrət Əl-İslamın mövlüdüdür. Çoxlu söhbətlər, danışmaq olar, amma inşallah ki, mən çalışdığım qədər müxtəsər edərəm ki, inşallah dəyərli alimlərdən də yenidən inşallah faydalanırıq. Həzrət Əl-Əleyhisselam bir şəxsdir ki, yeganə şəxsdir ki, mübarək Kəbə evində dünyaya göz açır. Anasının adı Fatimə binti Əsəddir. İbrahim Peyğəmbərə ki, o din hənif dini ki var, tohid, O dində tək-tük qalanlar vardı Məkkədə. Onlardan biri də həmən Fatimə binti Əsəd idi. O dində idi. Həmişə gələrdi Kəbə evinin ətrafında dua edərdi. Və bir gün dua edən zaman, üzr istəyirəm sizlərdən, sancılar başlandı. İstədi ki, tərk edib geçsin. Və bir möcüzənin şahidi oldular, orada olanlar. O cümlədən İbn Abbas da oradaydı. Kəbə evinin divarı yarıldı və Xanım Fatimə binti Əsəd içəri dəvət olundu. İxtiyarsız olaraq içəri keçdi. İçəri keçəndən sonra divarlar bağlanır. Bu möcüzəni görür. Neçə nəfər və qeyd ediblər, o qeyd ediblər, o tarixdən gəlib bizə keçir. İndinin özündə də həmən Kəbənin ki, kub şəklindədir, dörd küncü var. Allah nəsib eləsin inşallah o Kəbə evinin ziyarətin. O künclərin hərəsinin bir adı var. Yəmən küncü ki deyilir, həmən künc o sanki o yarığın yeri görsənir. Hər nə qədər rəng vururlar,
nə bilim, nələr edirlər, o çartaq yeri ki var, seçilir. Yəni Allah Taala o nişanəni göstərir. Şəari Allah Qur'an-ı Kerimdə o həc surəsi ilə bağlı, həc əməlləri ilə bağlı Allahın nişanələri qeyd olunur. O nişanələrdən biri də həmin o mübarək Kəbə evində görsənir. Üç gündən sonra ki, istəyirlər qapını açsınlar, qapılar bağlanıb, divar bağlanıb. Üç gün keçir, Kəbə evinin qapısından qucağında bir körpə ilə Fatimə binti Əsəd çıxır. Bütün Məkkəlilər düşüblər, bu möcüzəni görürlər, təbrik deyirlər. Amma bir şey var ki, valideynləri narahatdır. Uşaq dünyaya gəlib, amma gözləri görmür. Körpənin gözləri görmür. Hamı narahatçılığını belə görsənir və orada bir möcüzə baş verir. Həzrəti Rəsulullah ilə Peyğəmbər olmamışdan əvvəl 30 yaşı var, gəlir öz mübarək ağzının suyu ilə götürür, barmağı ilə uşağın gözünə çəkir. Ondan sonra bu körpənin gözləri açılır və ilk gördüyü şəxs Peyğəmbər olur. Yəni ki, ata anasını yox, ilk gördüyü şəxs Həzrəti Rəsulullahı görüb, hələ Peyğəmbər olmamışdan əvvəl. 10 ildən sonra Peyğəmbər olacaqdı Həzrəti Rəsulullah. Yəni Peyğəmbər Əkrəmin ki, mübarək Əli, ondan sonra onu daim tərbiyə elətdirir. Həzrəti Əli əleyhissalam bir növ tərbiyəni görür Rəsulullahdan. Həzrət Əli əleyhissalamın çox böyük fəzilətləri var. Bütün kamal sifətlər ki var, Allah Taala orada birinci görmək istəyir. Həzrət Əli ibn Əbi Talib orada birincidir. Mən bugün o mövzuları toxunmaq istəmirəm. İlklər var, ilk. İlklər ki var, İslamla bağlı, kamilliklə bağlı, fəxarətlə bağlı Həzrət Əli ibn Əbi Talibə məxsusdur. İlk iman gətirən şəxs Həzrət Əli əleyhissalam olur. Peyğəmbər Əkrəm ki, peyğəmbərliyə məbus olur. Rəcəb ayının 27-sində Quran-ı Kərimin nazil olduğu, peyğəmbərliyə məbus olduğu gündür. Bayram günüdür həmən gündə. Həmən gündə iki nəfər, xanım Xədicə və Əli ibn Əbi Talib 10 yaşında olan iman gətirir. İlk iman gətirən şəxs Həzrəti Əli əleyhissalam olur. Quran-ı Kərimdə "Kunu məəs-sadiqin" sadiqlərlə birgə olun. Sadiq yəni doğru düzgün olanlarla birgə olun. Həzrəti Peyğəmbər Əkrəm də buyurur ki, bizə ümmətin sadiqi olaq, biz ümmətin sadiqi olaq. Doğrusu deyil, deyil, çox doğrusu olaq. Həmən çox doğruda da məqsəd Əli ibn Əbi Talibdir. Yəni, sadiqlərlə birgə olun, Əli ibn Əbi Taliblə birgə olun. Çox doğru düzgün olanla birgə olun, mənasını verir. Yəni Quran-ı Kərimdəki "Kunu məəs-sadiqin" İmam Cəfər Sadiq əleyhissalam da buyurur ki, bu Əli ibn Əbi Talibə aid olan bir ayədir ki, yəni sadiqlərlə birgə olun. Həzrət Əli əleyhissalamın ləqəblərindən biri də Siddiq olur. Siddiq ləqəblərindən biridir. Peyğəmbərin canı, nəfsi Əli ibn Əbi Talibdir. Bunun dəlil sübutu hansıdır? Ali İmran surəsində Mübahilə ayəsində. O ayəni haqqında geniş danışmaq istəmirəm, hamınız bilirsiniz. O zaman ki, mübahilə hadisəsi ki baş verir, Nəcran, xristiyanlar ki mübahiləyə dəvət edir, 5 nəfər gəlir. Quran-ı Kərimdə də buyurur ki, qızlarınızı gətirin, oğullarınızı gətirin və özün gətir. Özünü, nəfsindən birini gətir, özünü gətir. Peyğəmbər Əkrəmdə nəfsindən, yəni canından olan Əli əleyhissalamı gətirir. Yəni Peyğəmbər Əkrəm bu bilirsiniz nə deməkdir? Bu ən böyük şərafətlərdən biridir ki, bu Həzrət Əli əleyhissalama aiddir. Və Quran-ı Kərimdə də Peyğəmbər də dəfələr də buyurdu ki, Əli mənim canımdır. Quran-ı Kərimdə yeganə peyğəmbərdir ki, Quran-ı Kərimdə Allah Taala'nın özü peyğəmbərin canına and içir. La umrik. And olsun sənin canına. Yəni Allahın yanında Həzrəti Rəsulullah o qədər böyük məqam sahibidir ki, Həbibullah ona deyir. Deyir, and olsun sənin canına, Quran-ı Kərimdə deyir. Peyğəmbər də buyurur ki, mənim canım Əlidir. Yəni Allah Əlinin canına and içir bir növ. Bu Quran-ı Kərimdə də Ali İmran surəsində, Mübahilə ayəsində buyurur ki, yəni nəfsi, canım Əli ibn Əbi Talibdir. Məmun İmam Rıza əleyhissalamdan soruşur ki, Həzrəti Əli əleyhissalama aid Quranda ən üstün ayə hansıdır? Çünki Əli əleyhissalama aid çoxlu ayələr var, 300-ə yaxın ayə var. Məmun da deyir ki,
İmam Rıza'dan soruşur ki, Hazreti Ali İbni Əbi Talibə ayet Kur'an'da en üstün ayet hansıdır? İmam Rıza Aleyhisselam buyurur ki, mübahilə ayəsidir, en üstün ayet. İlk şəxsdir ki, və heç zamanda olmayacaq, heç zamanda olmayacaq, yeganə insandır ki, Kəbə evində dünyaya göz açıb. Kəbə evində ondan nə əvvəl, nə də ta qiyamət gününə qədər heç bir varlıq şəxs icazəsi yoxdur. Allahın icazəsi yoxdur ki, Kəbə evində dünyaya göz açsın. Düzdür, istədilər, Əli Aleyhisselamın fəzilətini aşağı salmaq üçün hamilə qadınları saldılar Kəbə evində ki, bu uşaq dünyaya göz açsın, Əli İbni Əbi Talib o fəzilətdən düşsün. İki hal baş verdi. Ya həmən ana dəli oldu, uşağı dünyaya gətirə bilmədi, və yaxud da dünyasını dəyişdi. Yəni, fəqət bu şərafət Əli İbni Əbi Talibə məxsusdur. İlklərdən biri budur ki, Xəndək müharibəsi. O zaman toplaşdılar, istədilər İslam dinini aradan aparsınlar. Müşriklər, yəhudilər, hamısı birləşdi, İslam dinini aradan apardılar, aparsınlar. Mədinənin ətrafında xəndək qazdırır, Əhsab da deyirlər, Əhsab surəsi də var. O xəndək müharibəsində ki, Əmr ibn Əbu David, Ərəbin ən belə cəngavəri, cüssəlisi, gəlir, deyir ki, İçinizdən, o xəndəyə keçəndən sonra 10 cəngavərlə xəndəyə keçir. Deyir, içinizdən bir kişi varmı ki, məni cəhənnəmə göndərsin, özü də cənnətə getsin. İndi cənnət cəhənnəmi qəbul etmir, amma müsəlmanlara söz atır. Hamı da tanır bu Əmr ibn Əbu David kimdir, yaxınlaşmır. Hər dəfə də deyəndə Əli Aleyhisselam qalxır, Peyğəmbər saxlayır. Bir dəfə, iki dəfə, üç dəfə. Nəhayətdə Həzrət Əli Aleyhisselam ki, qayıdır, döyüşə gedir. Peyğəmbər Əkrəm o döyüşdə iki söz deyir Əli ibn Əbi Talib haqqında. Birinci budur ki, bütün küfrün, şirkin özü, bütün imanın, İslamın özü ilə qarşı-qarşıya gəlib. Yəni, burada bildirmək istəyir ki, imanın, İslamın özü Əli ibn Əbi Talibdir. Küfrün özü də Əmr ibn Əbu David idi ki, onu da cəhənnəmə vasil edir. Cəhənnəmə vasil edəndən sonra Peyğəmbər Əkrəm bu cümləni deyir. Əlinin, bax bu cümlə kifayətdir də, bu fəziləti haqqında sonsuz fəzilətləri var, bu cümlələ kifayət edir. Əlinin xəndəkdə vurduğu zərbə qiyamətə qədər ins və cinin ibadətindən əfsəldir. Qiyamətə qədər bütün möminlər, müsəlmanlar, cinlər, insanlar ibadət etsin. Həzrət Əli Aleyhisselamın o vurduğu bir dənə zərbə ki vardı, xəndəkdə ona çata bilməz, fəzilət baxımından. Yəni, bu şərafət bunu məxsusdur. Xeybər vuruşmasındakı yəhudilərlə neçə dəfə götürürlər, gedirlər, məqlub olurlar. Fəth edə bilmirlər qalanı, Xeybər qalasını. Və Həzrət Rəsulullah buyurur ki, sabah bayrağı elə bir kəsə verərəm ki, Allah da onu sevir, Rəsulu da onu sevir. Ondan sonra soruşur ki, Əli hardadır? Dəfələrlə Peyğəmbər Əkrəm bildirmək istəyir ki, Allahın sevimli bəndəsi budur. Məkkə fəth olunan zaman, Məkkə ki fəth olunur, gəlirlər Kəbə evinə. Kəbə evi də bütlərdir. Bütlərin hamısını da dağıdırlar, bir dənə hündür bir büt olur, Hubəl adında büt. Gümüşdən zatdan belə düzəldiblər, hündür bir bütdür. Onu da belə bərkidiblər yerə. Peyğəmbər Əkrəm deyir ki, bütün müsəlmanlara sual verir. İçinizdə heç zaman bütə sitayiş etməyən və heç zamanda şərab içməyən varmı? Addımasın, getsin, bu bütü yerə yıxsın. Hamısı susur. Peyğəmbər Əkrəm üç dəfə deyir. İçinizdə bütə sitayiş etməyən varmı tarixdə, yəni keçmişdə? Hamı susur. Əli ibn Əbi Talib deyir ki, ya Rasulallah, mən heç zaman bütə sitayiş etməmişəm, heç zaman da şərab içməmişəm. Peyğəmbər Əkrəm bununla bildirmək istəyir ki, bu Əli ibn Əbi Talib bir şəxsdir ki, bu günahlardan uzaqdır. Və daha böyük bir şərafəti Peyğəmbər Əkrəm buyurur ki, ayaqlarını qoy mənim çiynimə, bu bütləri dağıt. Bax, bu cür şərafətlərə malik olub. Nə qədər danışsan bu kamal sifətlərdən, fəzilətdən, bitib tükənməz və kitablar yazılıb cillərinə. Allah-u Teala gələn günlərimizi xeyrə bədər etsin.
Bu dünyada Hazreti Ali Aleyhisselam'ın ziyaretin, ahirette şefaatin bizlere nasip etsin inşallah. Bayramınız mübarek olsun inşallah. Cülağa müəllim de tələsir, sözü verək inşallah, təbrik etsin ona. Allah selamet eylesin. Bir daha bayramımız mübarek olsun. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselam ala hayra halkina nebiyyina Muhammed ve alihi tayyibin tahirin. Her birinizi, her bir Müslümanı, mümini bu güzel gün münasibetiyle tebrik ederim. Allah Teala bu gecenin xeyrindən, bərəkətindən bizləri bir nəsib etməsin. İnşallah qısa olaraq Hazreti Ali Aleyhisselam haqqında bəzi məlumatları qeyd edəcəm. Məclisimizdə dəyərli alimlər var, ustadlar var. Hər biri öz ürək sözünü deyəcək inşallah. İmam Zeynül Abidin Aleyhisselam səcdə edib Allahın adını çəkən zaman başlayır ağlamağa. Deyir, ya Rabbim, mən kiməm ki, sənin adını çəkirəm. Mən bir ovuc torpağam. Əgər sən mənə adını çəkməyə icazə verməsəydin, mən heç zaman sənin adını çəkməyə cürət etməzdim. Yəni, İmam Zeynül Abidin Aleyhisselam qeyd edir ki, sənin əzəmətin o qədər böyükdür ki, sən o qədər böyük xaliqsən ki, mənim kimi bir qul sənin adını çəkməyə belə layiq deyil. Əgər sən bizə öz adını zikr etməyə izin verməsəydin, biz sənin adını belə zikr edə bilməzdik. Həzrət Əli Aleyhisselam haqqında alimlər kitablarında, əsərlərində Həzrət Əli Aleyhisselam haqqında yazanda daim görürük ki, sözə başlamazdan öncə bir neçə qeyd edirlər. O qeydlərdən biri budur ki, deyirlər, ya Əli, biz kimik ki sənin haqqında təriflər yazaq. Biz kimik ki sənin haqqında təriflər deyək. Əbülhədid Nəhcül Bəlağənin şərhində yazır. Deyir, ya Əli, mən kiməm sənə mədh yazam, halbuki sənin haqqında, sənin mədhində həm dostlar, həm düşmənlər sənin fəzilətin haqqında danışıb. Təkcə dostlar yox. Həm düşmənlər, həm dostlar sənin fəzilətindən danışıb. Mən sənin fəzilətindən nə danışa bilərəm? Həzrət Əli Aleyhisselam o şəxsdir ki, bir gün Həzrət Peyğəmbərimiz əyləşmişdi Kəbənin yanında. Həzrət Əli Aleyhisselam daxil olur, gəlir onların məclisinə, hüzuruna gələndə Peyğəmbərimiz buyurur, Mərhəbən bir raclü ləzi xaləqəhullahu qablə əbihi ərbəinə əlfi sənə. Salam olsun o kişiyə ki, Həzrət Əli Aleyhisselama əlin tutur, deyir, salam olsun o kişiyə ki, Rəbbi onu öz atası Adəmdən 40 min il öncə yaratmışdı. Həmən sahabə Peyğəmbər sallallahu sual verir, deyir, ya Rasulullah, bu necə ola bilər? Atası Adəmdən 40 min il əvvəl yaradıb. Deyir, kainatı yaratmazdan öncə Allah Teala öz nurundan bir nur yaratmışdı. O nurdan məni və əlini yaratdı. Və biz əhl-i beyti yarattı. Və bütün kainatı həmən nurdan xəliq etdi. Ona görə mən deyirəm, mərhəbən bir raclı ləzi xaləqəhullahu qablə əbihi. Salam olsun o kişiyə ki, atası Adəmdən 40 min il əvvəl yaranıb. Ona görə Həzrət Əli Aleyhisselam, Həzrət Peyğəmbərimizin dilindən baxsaq, deyir, əl-haqqu Əli, məl Əli, vəl Əli yumə haqq. Əli haqqladı, haqq da Əli iləndir. Əli harda olursa olsun, haqq Əli ilədir. Və görürük, Həzrəti Peyğəmbərimiz digər bir mübarək hədisində buyurur, Əliyyum bəraətum minənlər. Həzrət Əli Aleyhisselam cəhənnəm ateşindən bəraətdir, aman namədir. Həzrət Əli Aleyhisselamın vilayətin qəbul etmək cəhənnəm ateşindən aman namədir. Yəni, hər kəsin əlində o aman namə olmazsa, cənnətə daxil ola bilməz. Bu hədislər sübut edir ki, Həzrət Əli Aleyhisselamın vilayətini təsdiq etmək, onu qəbul etmək cənnətə girmək üçün əmannamədir. Yəni o kağız, o təsdiq olmazsa insan cənnətə daxil ola bilməz. Onun üçün Həzrət Əli Aleyhisselam Əmirul Müminin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur,
Ali Əmirul Müminin və Seyyidul Əvliya, Əli müminlərin ağasıdır və vəlilərin seyyididir. Əgər biz deyirik ki, müminlər cənnətə daxil olar, əgər bir insan, yəni müminlər öz ağalarına tabi olmazlarsa, o ağaya qarşı çıxarlarsa, o insanlar müminlər sırasına daxil ola bilməz. Həzrət Peyğəmbərimiz buyurur, Əli müminlərin əmiridir. Əgər bir insan istəyir ki, müminlərin zərgəsinə girsin, Əlinin sırasında dayanmalıdır ki, o ağanın, Peyğəmbərimizin buyurduğu Əli müminlərin əmiri və vəlilərin, yəni Allahlarının seyyididir. Və həmsinin Həzrəti Peyğəmbərimiz Həzrəti Əli əleyhissalam haqqında çoxlu hədislər qeyd edib. O hədislərdən də biri görürük ki, Həzrəti Əli əleyhissalam Xeybər qalasında Seyyid qardaşımız buyurdu, Xeybərin fəthində Peyğəmbər sallallahu buyurdu, sabah bu bayrağı elə bir şəxsə verəcəm ki, Allah da onu sevir, Rəsulu da onu sevir. O da Allahı sevir, Rəsulu da onu sevir. Və sabahı bayrağı verdi Həzrət Əli əleyhissalama. Həzrət Əli əleyhissalam gedib bu Xeybəri fəth edəndən sonra, fəth edib qayıdandan sonra Peyğəmbər sallallahu dedi, ya Əli, Allah sənin bu cihadını qəbul etdi. Allah səndən razıdır və mən səndən razıyam. Bu zaman Həzrət Əli əleyhissalam dizləri üstə səcdəyə gedib üzün qoydu yerə. Sevincdən göz yaşları axıtdı. Ağlayırdı, Peyğəmbər sallallahu soruşdu, ya Əli, nə üçün ağlayırsan? Dedi, ya Rasulullah, necə ağlamayım ki, sən mənə Allahın məndən razı qaldığını və sənin razı qaldığını xəbər verirsən. Sən o boyda Xeybər qalasın fəth etdi. 20-dən çox insanın qaldıra bilmədiyi qapını yerindən çıxardı, ona baxmayaraq sevinmədi. Sevindi, amma bu Allahın rızasını eşitdiyi qədər sevinmədi. Allahın ki rızasını eşidəndən sonra səcdəyə gedib üzünü torpağa qoydu. Həzrət Əli əleyhissalamın qeyd olunur ki, həmən vaxtı bəzi tarixlərdə qeyd olunur. Lə fətə illə Əli, lə seyfə illə Zülfüqar. Əlidən başqa igid, Zülfüqardan başqa qılınc yoxdur. Bu, Xeybər qalasını fəth edəndən sonra Cəbrail əleyhissalamın nida etdiyi bir səsdir. Bəzi tarixlərdə Xəndək döyüşündən sonra Cəbrail əleyhissalamın nida etdiyi bir səsdir. Və bu hədisi Həzrət Peyğəmbərimiz Cəbrail əleyhissalamın dilindən Həzrət Əli əleyhissalam haqqında buyurur. Həzrət Əli əleyhissalam elə bir şəxs idi ki, insanlara elə vəsf edirlər ki, deyirlər Həzrət Əli əleyhissalam elmdə aşağı düşəndə sanki sel gəlirdi. Yuxarı qalxanda o zirvəyə heç bir quş qalxa bilmirdi, qanadlı bir quş qalxa bilmirdi. Həzrət Əli əleyhissalamın Meysəm Təmmar adlı 4 il cəmi Həzrət Əli əleyhissalamın yanında huzurunda olub. Cəmi 4 il. Meysəm Təmmar deyir, mən Həzrət Əli əleyhissalamdan elə elmlər öyrənmişəm ki, insanlar onu eşitsə məni dəli hesab edər. Elə ədəb, elə əxlaq, elə imana sahib idi ki, xurma ağacının yanından keçəndə Həzrət Əli əleyhissalam demişdi, ya Meysəm, səni bu xurma ağacından asacaqlar. Hər dəfə gedərdi o xurma ağacını öpərdi, deyərdi, Allah səni mənim üçün xəlq edib, məni də sənin üçün xəlq edib. Görür, bu Meysəm Təmmar deyir, bir gün getdim Həzrət Əli əleyhissalamın huzuruna, gördüm ki, xəlifə olan zaman bağından dərdiyi xurmasını qoyub bazarda oturub satır. Gör, Həzrət Əli əleyhissalamın xəlifənin sadəliyinə və öz bağından dərdiyi xurmasını qoyub qabağını satır. Meysəm Təmmara deyir ki, mənim işim var, gedim idarə işlərini görəcəm, bunu sat, ondan sonra mən qayıdıb gələrəm. Meysəm Təmmar əyləşir Həzrət Əli əleyhissalamın qoyduğu xurmanı satmağa. Bir müştəri gəlir, o xurmanı alır, gedir, Həzrət Əli əleyhissalam qayıdır, gəlir, gör, Meysəm satıb xurmaları. Baxır o pullara, deyir, ey Meysəm, bu pullar saxtadır. Meysəm çox narahat olur, Həzrət Əleyhissalam deyir, narahat olma. O xurmalar o şəxsin ağzında zəhərə dönəcək. O xurmaları qaytaracaq. Biraz otururlar, görürlər ki, bir müddətdən sonra həmən şəxs o xurmaları götürüb, gətirir, verir, deyir, mənə nə üçün acı xurma satmışsan?
Hazreti Ali aleyhisselam ona deyir ki, sən istəyirsən ki, saxta pulla şirin xurma yiyəsən, Allah heç yəsə saxta pulla, haram pulla şirin qida dadtırmaz. Dünyada insan dada bilər, amma ahirətdə onun acılığını mütləq hiss edəcək. Meysəm Təmmar deyir, mən Ali aleyhisselamla elə möcüzələr, elə sirlər gördüm ki, ona görə deyir, heç zaman Ali aleyhisselamdan ayrılmadım. Hazreti Ali aleyhisselamın mübarək qissələrindən, hadisələrindən də biri budur ki, bilirik Təbuk döyüşündə Hazreti Ali aleyhisselam iştirak etmədi. Yeganə müharibədir ki, döyüşdür ki, Hazreti Ali aleyhisselam o müharibədə iştirak etmədi. Peyğəmbər sallallahu Hazreti Ali aleyhisselamı orada Mədinədə saxladı. Hətta orada qeyd olunur ki, Hazreti Ali deyir, ya Rasulullah, məni qadınlarla və uşaqlarla saxlayırsan. Peyğəmbərimiz Hazreti Ali aleyhisselam deyir, ya Ali, sən istəmirsən ki, mənə nisbətdə Harunun Musaya olan nisbəti kimi olasan. Musanın qardaşı Harundur. Tur-i Sinaya gedəndə öz qardaşı Harunu saxladı insanların, o cəmaatın içərisində. Bir fərqimiz budur ki, məndən sonra Peyğəmbər yoxdur. Qalan sənin nisbətin mənə olan, həmən Harunun Musaya olan nisbəti kimidir. Salman Farsi deyir ki, biz Peyğəmbər salavatullah döyüşdə olan zaman biz Mədinədə Həzrət Əli əleyhissalamla qalmışdıq. Həzrət Əli əleyhissalam çıxmışdı xurma ağacına. Xurmanı dərirdi. Xurma o böyük bir, yəni bir salxımın içərisində bəlkə 5 kilo, 10 kilo olur. Onu qırırdı deyir, yuxarıdan atırdı, mən onu tutub qoyurdum yerə. Və deyir, o xurma ağacı o qədər böyükdür ki, hətta insanlar özlərini iplə bağlayır ki, birdən ayağı sürüşsə yerə dəyməsin. Yəni, oradan yıxılsa, hətta insan ölə bilər. Deyir, birdən gördüm ki, Həzrət Əli aleyhissalam o xurma ağacından ləbbeyk deyərək tullandı yerə. Dedim, ya Əli, nə oldu sənə? Deyir ki, Təbukda Peyğəmbər salavatullah sıxıntıya düşüb. Düşmən az qalır onu məğlub etsin. Orada Həzrəti Peyğəmbər məni çağırdı, dedi, ya Əli. Mən də Həzrəti Peyğəmbərin o ya Əli deməsinə ləbbeyk dedim. Yəni görə Həzrəti Əli aleyhissalam sirlərlə dolu bir imamdır, bir şəxsdir. Hətta görürük ki, Seyyid qardaşımız qeyd etdi ki, bütün fətləri Həzrəti Peyğəmbərimiz Həzrəti Əli aleyhissalamın əli ilə edib. Hətta Məkkənin fəthində Kəbənin üstündəki bütləri salmaq üçün gəldilər, çatdılar o Kəbənin üstündəki bütü salmağa. Həzrəti Peyğəmbərə Əli aleyhissalam dedi, ya Rasulullah, mən dayanım, sən çıx mənim çiynimə o bütləri sal. Həzrəti Peyğəmbərimiz dedi, ya Əli, sənin ona taqətin çatmaz. Yəni, məni çiynində saxlamağa sənin gücün çatmaz. Gəl, sən çıx mənim çiynimə o bütləri sındır. Hazreti Ali aleyhisselam dedi, baş üstə, sən nə əmr edirsənsə, mən o əmrə tabiyəm. Hazreti Ali aleyhisselam çıxdı Peyğəmbər salavatullahın çiyninə, mübarək çiyninə, o bütləri saldı və eyni zamanda o Kəbənin üstündən düşdü yerə, yəni tullandı yerə. Düşəndən sonra dedi, ya Rasulullah, ora elə qalxdım və oradan elə düşdüm ki, heç hiss eləmədim, bilmədim ki, necə qalxdım və necə düşdüm. Dedi, ya Ali, çıxanda Rasulullahın çiyinində çıxdın, düşəndə Cəbrail əminin qanadları üstündə düşdün. Sən necə hiss edə bilərsən? Çünki Həzrəti Əli aleyhissalam bu cür bir şəxsiyyətdir və o cür şəxsin davamçısı olmaq, onun yolun getmək həqiqətən ən böyük fəxirdir. Allah Taala bu yolda getməyi bizlərə daimi etsin. Necə Həzrəti Peyğəmbərimiz buyurdu, Əli cəhənnəm atəşindən amannamədir. Allah Taala bu amannaməmizi bizim əlimizdən almasın. Hər birinizi təbrik edirəm. Allah razı olsun. Allah qəbul etsin. Nur müəllim Saray məscidinin axundu təbrik üçün söz deyəcəyim. Allahumma salli ala Muhammad və ali Muhammad. Auzu billahi minəş şeytanir racim. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin. Əs-salatu və səlamu alə seyyidinə Muhammed, Allahümə salli alə Muhammed və alə əhl-i beyt-i tayyibinə tahirin və lə'anətullahi alə ə'dəihim əcma'in. Hər birinizi bu mübarək mövlud gecəsi münasibətilə təbrik edirəm. Allah Teala'dan Həzrət Əli aleyhissalamın dünya və ahirət lütfünə nail olmanızı diləyirəm. İnşallah çox qısa şəkildə elə təbrik xarakterli bir kəlmə sözüm olacaq.
Bugünün aktual mövzularından biri imamət mövzusudur. Əslində bu mövzunu aktuallaşdıran qüvvələr imamətə qarşı həssaslığı olan, qısqancılığı olan qüvvələrdir. Onlar bu mövzuya qısqanc yanaşdığına görə və daim bu mövzuya qarşı şək şübhə yaratmaq istədiklər üçün məcbur olur İslam alimləri bu məsələni daha dərindən araşdırıb yeni məsələlər ortalığa çıxartmalı olurlar. İmamət məsələsi, biz bilirik ki, imamət sözünün mənası dini və ictimai məsələlərdə rəhbərlik deməkdir. Allah Teala imaməti Quran-ı Kerimdə əhd deyə adlandırıb, əhd. Necə ki, Həzrət İbrahim əleyhissalamı Allah Teala imamət məqamına nail eləyəndən sonra o Həzrət Allah Teala'dan bu məqamı öz nəsli üçün də istəyəndə Allah Teala buyurur, "Lə yənəlu əhdi zalimin." Mənim əhdimə, yəni imamət məqamına zalimlər nail olmayacaq. Yəni zülümdən əsəri olmayan şəxslər nail ola bilər ki, olacaqlar. Ki onlar da necə ki İmam Sadiq əleyhissalam buyurur ki, biz cəddimiz İbrahimin duası qəbul olunmuş imamlarıq. Həmin əhd duası qəbul olunmuş imamlar. Digər bir rəvayətdə buyurulur ki, imamət Əl-imamətu əhdun məvhudun li-ricəlin müsəmmin. İmamət elə bir əhddir ki, Allah Teala tərəfindən insanla, bəzi insanlar üçün bağlanmış, vəd verilmiş bir əhddir ki, əhd peymandır ki, o həmin şəxslər müsəmminə, onların adları qeyd olunub. Harda? Lövh-i məhfuzda. Yəni, Həzrət buyurmaq istəyir ki, imamlarımız əleyhissalam bu hədislə buyurmaq istəyirlər ki, həqiqətən də imamət elə bir böyük bir dəyərdir, elə bir böyük bir nemətdir ki, Allah qatında bir əhd sayılır, o əhdə Allah Taala ilə elə bir insanlar arasında bağlanır ki, o insanların adları lövh-i məhfuzda qeyd olunub ki, indi həmin şəxslər təbii ki, imamətə əqidəsi olan məhəbbəti bizi bir yerə cəm edən şiələrə aiddir. Şiələrin məqamında onların tərifində işlənmiş ifadədir, yəni bu hədis. Bu hədisdən bilinir ki, imamlar həqiqətən də imamət məqamı ilə bizlərə də bir xüsusi bir lütf eləmiş sayılırlar. Allah Teala bu lütfü bizə çox görməsin. Necə ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm də Həzrəti Əli aleyhissalama buyurur ki, Ya Əli, həqiqətən də sənin şiələrin alə mənəbirə min nur. Nurdan minbərlərin üzərində olacaqlar, dayanacaqlar qiyamətin günündə. Mubiyazzatun vucuhuhum, onların üzləri ağ olacaq, üzləri nurlu olacaq qiyamət günü. Havli fil cənnəti, cənnətdə mənim ətrafımda yığılacaqlar. Vahum cirani, onlar mənim qonşularım olacaqlar. Allaha and verir İzzət-i Cəlalı xatirinə ki, o məhəbbət ki, bir səbəb olub bizi bir yerə bura yığıb, imamətə olan, Həzrət Əli əleyhissalamə olan eşqi, ki o eşqi bizim ürəyimizə daim sabit qədəm eləsin, Həzrət Əli əleyhissalam lütfündən dünya axirət daim bəhrələnən bəndələrindən qərar versin. Bir daha sizləri təbrik edirəm, salavat zikr eləyək. Allahümə salli ala Muhammedin və ali Muhammed. Auz billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin vel aqibatu lil muttaqin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve tabibil qulubina ve şefii'iz zunubina Abil Qasim Muhammed. Ve alihi ve tabi'in tahirin ve lanatullahi hadaihim ecmaîn. Min alayna ila qiyam yevmiddin amma ba'd. İnşallah ki, mübarək bir gecədəyik, möhtəşəm bir gecədəyik. Bu gecəni mələklər bayram edirlər, göy aləmində bayram edirlər, yer aləmində bayram edirlər. Allahın yaratdığı bütün varlıqlar bayram edirlər. Bizim İslam təqvimimizdə bayramlarımız çoxdur. Qurban bayramı bayramdır, Orucluq bayramı, Fitr bayramı bayramdır, Cümə günü bayram günü sayılır, Qədirxum bayramı böyük bayramdır. Amma bütün bu bayramların yaşanmasında, davam tapmasında, bugün bizə gəlib çatmasında Mövla-i Müttəqiyan Əmir-əl-Müminin əleyhissalamın dünyaya gəlməsi zərurətidir. Və Həzrət əleyhissalam elə bir şəxsdir ki, onu Allah tərif edir.
Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu Qur'an tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu Peyğəmbər tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu dostlar tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu düşmənlər tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu görənlər tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, onu görməyənlər tərif edir. Hazreti Ali Aleyhisselam elə bir şəxsdir ki, elə bir duadır ki, insanlar onu görməyə sevirlər. Ona sevgilərini, məhəbbətlərini bəsləyirlər. Bayaqdan burada söhbət olundu, danışıldı. Kəbə evində dünyaya gəlməsi, Hazreti Resulullahın dizləri üstə tərbiyə alması, xanım Fatimə-i Zəhra ilə izdivac qurması, 11 imamın atasıdır və Hazreti Resulullah'a ilk iman gətirən kişi, kişilərdən ilk iman gətirən Xədicə-i Kübra sallallahu əleyhi və səlləmdən sonra. Biz Hazreti Ali sallamı istəsək tərif edək, yenə deyirəm, saatlar, günlər bizim üçün azlıq edər. Bu qədər böyük, dahi bir şəxsiyyət, Fatih, qəhrəman, elm sahibi, səbir sahibi, təqva sahibi, görürsən, döyüşlərdə bir aslandır, bir qəhrəmandır, amma gəlirsən, ibadətdə o qədər xuzu-xuşu ilə ibadət edir ki, namaz qılır ki, insan təəccübə qalır. Bəzən o qədər mülayim olur, o qədər sakit olur, o qədər aram, o qədər həlim, amma döyüş meydanında heç kəs Hazreti Aleyhisselamın qabağında, o aslanın qabağında qala bilmir. Döyüşlər aslanı, döyüşlər pəhləvanı, döyüşlər qəhrəmanı. Döyüşlərin fatihidir Hazreti Aleyhisselam. Ali Aleyhisselamı cümə günü, cümə namazında dedim, əlinin adını yazasan bir vərəqə. O adı yazmaq ibadətdir, onu zikr etmək ibadətdir. Bütün bir hədis gözümün qabağına gəldi. Xanım Ayşədəndir, birinci xəlifə Əbubəkirdən nəql edir. Deyir, görürəm ki, atam tez-tez davamlı olaraq İmam Əli Aleyhisselamın üzünə baxır. Soruşuram ki, ata sən niyə əlinin üzünə bu qədər çox baxırsan? Deyir, bəyəm eşitməmsən ki, Peyğəmbər Rəsulü Xuda buyurub ki, hər kəs əlinin üzünə baxarsa, əlinin simasına baxarsa, əlinin simasına baxmaq, əlinin üzünə baxmaq ibadət misalındadır. İbadətə bərabərdir. Bir hədisdə deyilir ki, bir gün cəmaat namazı qılınırdı. Əbu Zərin gözlərini Hazreti Ali Aleyhisselamın üzündən çəkmədiyini görürəm. Görürəm ki, elə hey day Ali Aleyhisselamın üzünə baxır. Sual elədim ki, niyə Ali Aleyhisselamın üzünə baxırsan? Deyir, məyər eşitməmsən ki, İmam Əlinin üzünə baxmaq özü bir ibadətdir, ibadət səbabı verir. Hazreti Aleyhisselam Kəbədə dünyaya gəldi və Kəbə misalındadır. Necə Kəbəyə baxmaq insana ibadət səbabı verər? Hazreti Aleyhisselama baxmaq da ibadət səbabı verir. Necə Qurana baxmaq insana ibadət səbabı verər? Hazreti Aleyhisselama baxmaq da insana ibadət səbabı verər. Aleyhisselam o şəxsdir ki, dedim, döyüşlər meydanında o qədər şücaətli, o qədər güclü, qüvvətli, qəhrəman bir şəxs. Gəlir görürsən, sadə evdə o qədər özünü təvazükar aparır ki, bir hədisdə mənə rast gəldi, deyim fikrimi tamamlayıram. Yazılır ki, bir gün Əli Aleyhisselamın evinə qonaq gəlir, yaxın dostlarından biri öz övladı ilə Hazreti Əli Aleyhisselamın evinə qonaq gəlir. Əyləşirlər süfrədə, o vaxtı süfrədə əyləşəndə keçmişdə var idi, yerdə əyləşərdilər, yeməyi yerdə yerdilər, əl suyu paylayardılar. Yaşlı insanların yadında olar. Bu son dövrlərdə bu əl suyu paylamaq dəbdən düşdü. Amma o vaxt insanlar süfrədə əyləşəndə əl suyu paylayardılar. Həm yeməkdən öncə, həm yeməkdən sonra. Bunun özü tibblə bağlıdır, bu başqa günün mövzusudur. Hazreti Ali Salamın evinə gələn o yaxın dostu, ata, bala, çörək yedikdən sonra, yemək yedikdən sonra Hazreti Ali Salam götürür su qabını, gəlir həmən qonağa, deyir ki, əlləri uzat, mən su töküm, sən əlləri bir yu. Həmin şəxs, həmin qonağa baxır, Əli Aleyhisselam böyük bir şəxs, dahib bir şəxs, imam, xəlifə, su töksün, mən əlimi yu. Deyir, yox, bu heç sürü mümkün deyil. Hazreti Əli Aleyhisselam buyur ki, bunu Allah belə istəyir. Sən əlləri uzat, mən su töküm, sən əlləri bir yu. Çox isrardan sonra Hazreti Əli Aleyhisselam buyur ki, mən özümü qonağımdan üstün tuta bilmərəm, sən artıq mənim evimin yiyəsisən, sahibisən.
Məndən eyni bərabərdəsən, mənim evimdə qonaqsan. Və nəhayət qonağı razı salır, özü su tökür, qonaq da əllərini yuyur. Və əllərini yuya-yuya qonağa deyir ki, xahiş edirəm səndən rahat yu günən əlvi. O qədər rahat yu ki, elə bil ki, sənin əllərinə suyu qəmbər tökür. Deyir, qonaq əllərini yuduqdan sonra su qabını verir oğluna. Bəzi yerdə yazılar İmam Həsənə, bəzi yerdə yazılar Hənəfiyə. Və verir oğluna o suyu verdikdən sonra deyir, oğul, əgər bu qonaq tək gəlsəydi, yəni oğlu tək gəlsəydi, atası ilə gəlməsəydi, oğlu tək gəlsəydi, yenə onun əlində suyu mən tökərdim ki, o əlini yusun. Bunlar ki, ata bala gəliblər, atanın əl suyunu mən tökürəm, oğlun da əl suyunu sən tökünəm. Bax, Əleyhisselam belə bir təvazükarlıq nümunəsi görsədir. İnsan baxır, görür ki, belə bir dahi şəxs gəlib, bəzən elə məqamlarda özünü o qədər təvazökar aparır. O qədər özünü səbirli apara bilir, qəzəbini boğa bilir. Əbdəvidlə döyüşdə necə qəzəbini boğur? Biz həyatımızın hər hansı bir sahəsində özümüz üçün nümunə istəsək, Əleyhisselam bizim üçün bir örnəkdir. Necə Allah Quranda buyurur, Peyğəmbər Rəsulü da sizin üçün bir ülgüdür, bir nümunədir. Əleyhisselam da bizim üçün bir ülgüdür, bir nümunədir. Cümə günü, cümə xütbəsində də dedim, biz Əleyhisselamı deyir ki, siz Əlidən danışırsınız, Allahdan danışmırsınız. Əlidən danışırsınız, Peyğəmbərdən danışmırsınız. Əlidən bizə danışmağı öyrədən Allahdır, Qurandır, Peyğəmbərdir. Biz oradan baxırıq ki, bunlar Əli haqqında nələr danışırlar, nələr yazıblar. Və bugün də yazmaqda davam edirlər. Gəda tək ummaram pay süfrəsindən bir kəsin, amma könül istər Əlinin astanda gəda olsun. Deyir, bir kəsin süfrəsindən pay istəmərəm. Gedib gəda kimi, dilənçi kimi. İstəmərəm birimdən pay, ehtiyacım olsa. Ürəyim istəyir ki, könlüm istəyir ki, gedim Əlinin qapısında gəda olum, qulluqçu olum, nökər olum, xidmətçi olum. Bunu kim deyib? Bunu dahi klassikimiz Molla Məhəmməd Füzuli deyib. O Füzuli ki, sonradan dünyasını dəyişəndən sonra, daha doğrusu dəyişməmişdən öncə vəsiyyəti nə olur? Deyib, mən dünyamı dəyişəndə, öləndə məni apararsınız İmam Əlinin oğlu, Kərbəla qəhrəmanı, Kərbəla şəhidi, şəhidlər ağası İmam Hüseyn Əleyhisselamın ayağında dəfn edəsiniz. Bu faktdır, reallıqdır. Bu nağıl deyil ki. Və o ənənə bizim bir çox ziyarətgahlarımızda görürsən ki, Füzulinin qoyduğu, Molla Məhəmməd Füzulinin qoyduğu dəstixət bugün Təzəpir məscidində Nabat xanım deyib ki, məni bu ziyarətgahın ayağında dəfn edin. Həkimə xanım da, Rəhimə xanım da heybət kişi deyib ki, məni bu xanımın ayağında, ziyarətgahın ayağında dəfn edin. Zəvvarlar gəlsin mənim üstümdən, keçsinlər ziyarət eləsinlər. Bunlar insanlar, yəni ki, sıradan bir insan olmayıblar. Düşünüblər, təfəkkür ediblər, ruhlarına o qədər Əleyhisselamın ruhu yaxın olubdur ki, o sevgini, o məhəbbəti başqa cür bir üzə verməyiblər. Yazıb, yaradıb, paylayıb, əsərlər qoyub ortaya. Sonda yenə rahatlaşmayıb, deyib, məni aparın, onun ayağında dəfn edin İmam Hüseyn Əleyhisselamın. Bu Əleyhisselamın məhəbbəti insanların qəlbində bu şəkildə, mən bayaq deyim, sevənlər əgər bu qədər yazıbsa, sevməyənlər kifayət qədər bugün Əleyhisselamı sevməsələr belə, onun qəhrəmanlığının, onun igidliyinin, onun elmi qarşısında aciz qalıblar. Və şükür Allaha ki, biz bu Əleyhisselamın yolunun davamçısıyıq. Bu Əleyhisselama əqidəmiz var, sevgimiz var. Bayaq burada qeyd olundu. Övladlarımızın adını Əli qoyanda insan nə qədər rahatlaşır. Böyük idmançı, dünyaca məşhur boksçu. Bu adını qoya bilərdi Məhəmməd, bir başqa adam. Peyğəmbər adı ilə başqa bir səhabənin adını qoya bilərdi, düzdür. Həzrət İmam Əleyhisselamın adını qoyub. İslamı təzə qəbul eləyib və istəyib ki, adı dəyişilsin, adının sonunda bir Peyğəmbər adı ilə kifayətləməyib, deyib Peyğəmbərin canişini, vəsisi, xəlifə, İmam, Əmir Əl-Müminin onun adı da olsun. Adı qoydu nə? Muhammed Ali. Bugün dünyada nə qədər Muhammed Ali, Muhammed Cəfər, Muhammed Sadiq, yəni Peyğəmbərin adı ilə bərabər İmam adı var. Biz görək, haradasa Peyğəmbərin adı ilə digər sahabə, xəlifə adı var, yox.
Bilirsiniz, bu insanlara gücdən, zoran verilən bir eşq, bir məhəbbət, sevgi deyil. İnsanların özünün içindən gələn bir eşq, sevgidir. İndi danışılır, söhbət olunur, Kərbalanın yolu bağlanan vaxt olub, Məşədin yolu, Cəfin yolu bağlanan vaxt olub, bu ziyarətkarların, pirlərin, ocaqların dağıdıldığı vaxt olub, məscidlərin nə qədər, nə vaxt? Bir müddət. Sonra yenə şükür Allah açılıb, bu gün insanlar ziyarətə gedirlər. Və Həzrət Əli əleyhissalam həqiqətən o şəxsdir ki, Həzrət Rəsulullah buyurub ki, Ənə Mədinətül İlm Əliyyum Babuha. Mən elmin şəhəriyəm, elm şəhəri mənəm, Peyğəmbər Əsbudu mənəm. Amma bu şəhərə daxil olmaq, Peyğəmbəri tanımağın yolu hardandır? İmam Əlidəndir. Kim əgər İmam Əliyə sevgi yoxsa, İmam Əlini doğru düzgün tanımırsa, o Peyğəmbəri də doğru düzgün tanımır. Peyğəmbəri doğru düzgün tanımayan adam Allahı da doğru düzgün tanımır. Kim əgər Əliyə sevgisi yoxsa, Peyğəmbərə sevgisi yoxdur. Peyğəmbərə sevgisi olmayanın Allah'a sevgisi yoxdur. Allah o sevgini, o məhəbbəti, o eşqi bizim qəlbimizdən az eləməsin, artırsın inşallah. Allah Taala'nın and verə izzətinə, cəlalına, böyüklüyünə xatir bu cümə günü bizlərə mübarək eyləsin. Bu cümə günü ki mövludu İmam Əli əleyhissalamda, Əmir əl-Müminində Allah Taala bu mövludu da bizə mübarək eyləsin. Allah bu cüməni son cüməmiz qərar verməsin. Bu mövludumuzu son mövlud qərar verməsin. Allah dünyada bizə 14 məsum ziyarətin, Məşəd, Kərbəla, Həc, Ərbəyin, Nəcəf ziyarətin bizlərə nəsib eləsin. Qiyamətin günündə bizə cənnət, behişt, 14 məsumun şəfaatı nəsib eləsin. Necə bugün bu şəkildə burada əyləşmişik, Allah nəsib eləsin qiyamətin günündə Həzrəti Əli Əs-salamın ətrafında əyləşməyi, Peyğəmbər Rəsulü Xudanın ətrafında əyləşməyi, cənnət də Kövsər hovuzunun ətrafında bir yerdə əyləşməyi Allah Taala bizlərə nəsib eləsin. Allah Taalanı and verib bu günün hörmətinə xatir, bu mövludun hörmətinə xatir Allah Taala xəstələrimizə şifa-i təcil inayət eləsin. Allah Taala yaralılarımıza, yaralı əskərlərimiz, qazilərimiz var, onlara şəfa versin. Allah Taala şəhidlərimizi qəriq rəhmət, vasili cənnət qərar versin. Allahdan istəyimiz, arzımız bu olsun ki, İlahi Pərverdigara, ruzusu olmayana bol-bol həlal ruzi nəsib eylə. Övladı olmayana övlad nəsib eylə. Libası olmayana libas ətə eylə günə. Ev eşi olmayana ev eşi nəsib eylə günə. İşsizlərimizə iş nəsib eylə günə. İlahi Pərverdigara, nə hacətlərimiz var, onları bərabərdə bir xeyr eylə günə. Qəriblikdə, əskərlikdə, vətən xidmətində olanları səhi salamat evlərinə qaytar günə. Allahım sənə and verir izzəti və cəlalı və böylü və xatir. Ölkəmizi, vətənimizi, məmləkətimizi, xalqımızı, millətimizi, dövlətimizi qoru günə. İlahi Pərverdigara, səndən istəyimiz, arzımız bu ki, tezliklə yer üzərində sülh, əmnəmanlıq, mehribanlıq olsun. Allahım bu günün hörmətinə xatir evlərimizə, ailələrimizə, məmləkətimizə sülh, əmnəmanlıq, mehribanlıq, bol bəhələ ruzi nəsib eylə günə. İlahi Pərverdigara, yer üzü dolubdur. Fitnə, fəsad, fisq, füzur, nahaq qanlar axıdılır, haqsızlıq, ədalətsizlik baş alıb gedir. Haqqı, ədaləti, nuru yer üzərində bərqərar eylə günə. Allahım bu gecə dualar qəbul olunan gecədir, bizim dualarımızı qəbul eylə. Günahlarımızın üstündən qələm-i əfv çək. Tövbələrimizi qəbul eylə. Bizlərdən, sizlərdən iltiması dua istəyənlərin dualarını qəbul eylə. Bu ehsanatı təşkil edənlərin canlarını salamət eylə günə. Ruzilərinə bərəkət nəsib eylə günə. Bizləri də əməli salihlərdən, ehsan edənlərdən qərar ver günə. Ağamız, sərvərimiz, İmam Zaman Ağanın zuhurunu təcil eylə günə. Cəmi dualarımızın qəbulluğu, zəmanı imamımızın zuhrunun təcili, mövludu İmam Əli əleyhissalamın mübarək olmasına sələvat edir inşallah.